ty pijmeš? I sedíte. A ty sedíte? Kormě, že, Sane? Pamatuj, jen ty kormě, že? Ha! A on to sůd, jakš? Kormě, že? Kormě, že? I sedíte, jaká? Bildim ya, ata. Demek, pamada keçmedim. Demedim. Görmeyeceğim. Yaxşı, eybi yox onda. Aç görüm, nə rəng? Eybi yox. Aşağı demedim. Görmeyeceğim. Bəlkə gördü kamerada. Kapıdan döndü. Hə, bəlkə gördü kameradan. Onda nə olacaq? Onda görmədi o. Hı? Onda görmədi. Qorxuram, ey mən. Kapıdan, bahçadan qorxma. Qorxuram, deyəcək, bəs niyə cümrüz pomada sürtür?